Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türkiye'nin Osmaniye vilayetinde 4.1 bal gücünde zelzele baş verip. Bir gaz CNN Türkiye istinaden haber verir ki, yeraltı təkanlar yerli vaxtla saat 15.41'de qeydə alınıb. Zelzelenin epsentri Kadirli rayonunu ərazisində yerləşib. AFAD'ın məlumatına görə zəlzələnin mərkəzi 12,93 km dərinliyində olub. Ölən və yaralananlar yoxdur.